qəhrəmanlıq nə yalnız bir yüksəliş deməkdir, nə də günəşlər kimi parlayıb sönməməkdir. Onun üçün ölümə bir atılış gərəkdir, atıldıqdan sonra bir daha dönməməkdir. Bakının Abşeron rayonunun Dicah kəndində anadan olmuş Fuad Ceyhun oğlu Haşimov da bir daha dönməmək üzərə Allah dərgahındakı ən uca məqama yüksəldi. Kiçik yaşlarından balaca ürəyindəki böyük vətən sevgisi onun ömür yolunu əskər olaraq vətənə xidmətə yönəltdi. Xüsusi təyinatlı qoşunlarda xidmət edən Gizir Fuad öz arzularına çatmışdı. O hərbiçi idi. Vətən müharibəsi başlayanda hamı kimi Fuad da sevinirdi. Üzərimizdəki qara ləkə silinəcəkdi. O da hər kəs kimi qələbəyə ümidli idi. Döyüşlərdən döyüşlərə sevinclə atılırdı. Apardım, qoydum o futbola, futbolla məşğul olub neçə vaxt, sonra da ki, hərbi xidmətə yetdi 18-ci ildə, Xocavənd Ağdamın sərhəddində olub, Minaxor kəndində, Ağdəbədinin. Oradan da hərbi xidmətdən gəldi evə, dedi, ata, hərbi xidmətə qalmaq istəyirəm, dedim, oğlum, özün bilərsən. Hərbi xidmətdə qaldı, xüsusi təyinatlarda. Oradan da müharibə başladı, getdi müharibəyə. Qəhrəmancasına döyüşdü, vətən uğrunda, vətən sağ olsun. Hə, mən də əlimizdən nə gələ bilər, müharibədə şehit ola bilər, yaralı ola bilər. Yaralılarımıza sağlamlıq arzulayıram, şehitlərimizə Allah rəhmət edilsin deyirəm. Allah kömək üzrə saybala, Allah razı olsun da. İndi nəyini getdi əlimizdən də, milyon vermiş Allah Teala mənə, qısa ömrdə ad qoydu yetdi. Oğul deyə. Mən o barisində ova qoşu danışa bilər. Hamısının xeyrinə, şəhərinə yarayırdı. Hər şeyi yaxşı idi, hər barəyə. Öz əsər getdi, gəldi, bir az da yaxşı olamamış deyə. Həsəri sıxmış yonu, bir sənəcə qabul etdi uşağı deyə. Mən baxırdım, gülməy Allah. Bu Allah tarif verir mənə ruzunu. Aldı elimdən tez aldı. Şükür Allahın məsləhətinə. Hə, deyir, tüklənin bir sözü var. Deyir, torpağı tökərsən palçıq olar, qan tökərsən vətən olar. İndi torpaq uğrunda getdilər, şükür Allahın məsləhətinə. Vətən uğrunda getdik, vətən sağ olsun, başın sağ olsun, eyni, əlimizdən nə gəlirlər. Şükür Allahın böyülüyünə. Sizdən razıyam, yerdən girəcəm, Allah sizdən razı olsun. Allah köməyiniz olsun, cəmi şehitləri Allah rəhmət eləsin. Fuad 1996-cı il sentyabrın 1-i anadan olub, 2002-ci ildə 1-ci sinifə gedib, 2013-cü ildə məktəbi qutarıb, idmana böyük həvəsi vardı. 10 yaşı olanda atası onu aparıb futbol klubuna yazdırdı, futbolla məşğul olurdu, məktəbi yaxşı oxuyurdu, çox belə vətənpərvər uşaq idi. Əsgərlik qutarandan sonra evə sevinə-sevinə gəldi ki, mən artıq işə qəbul olmuşam. Xüsusi təyinatlarda işləyəcəyəm. Bir gün evə gələndə boynunda bir sef vardı. Göstərdi mənə, dedi, bax, mama, əgər müharibə olsa, şəhid olsam, tanınmaz halda olsam, belə bu seflə məni tanıyacaqlar ki, bu mənəm. Bir də qayıtdı ki, mama, mən şəhid olsam, mənim bu şəkilimi paylayarsan,
şəklini göstərdi mənə. Dedim, Fuad bəyən müharibə olacaq. Dedi, yox, bilmək olmaz, heç nəyi bilmək olmaz. Ola bilər ki, müharibə olsun, ola bilər olmasın. Amma işte, şəhid olsam mənim bu şəklimi hər yana paylayarsan. Sentyabrın 25-i evə gəldi. Axırıncı gəlmək oldu onun evə. Gəldi, hamımızla görüşdü, dedi ki, təlimə gedirəm. Atası ilə, bizi ilə görüşdü. Axşam çıxdılar, sentyabrın 27-sində. Eşitdim ki, müharibə başlayıb. 3-4 gün ondan xəbər olmadı. Müharibə başlayanın 4-cü gün zəng elədi ki, mama, mən yaxşıyam. Məndən yaran qalma. Gözüm qapıda qalmışdı. Elə hiss eləyirdim ki, qapı açılanda bayırda, bayır qapı, dəmir qapıdır. Gözüm qalmışdı qapıda, elə hiss eləyirdim ki, bir saat həyətə tabutu gələcək. Düz 4 gün. 4-cü gün o mənlə danışandan sonra məni elə arxayın elədi ki, mama, mən yaxşıyam. Elə bil ki, sakitləşdim. Ondan sonra hər 2 gündən, 3 gündən danışırdı. Gülə-gülə danışırdı. Müharibədə ola-ola o elə əhval-ruhiyyə ilə danışırdı. Axırıncı danışığı oktyabrın 19-unda hamımızla danışdı bircə-bircə. Sonra ayın 22-si demək, Tux kəndində şəhid olub. Yoldaşları danışır ki, Güllü ona deyən kimi bir an onu dedi ki, atama xəbər verməyin. Heç kəs atama deməsin ki, oğluva Güllə deyib. 2-3 saat bu salamat qalıb orada, sağ qalıb da heç nə hiss eləməyib. Çünki qanaxma olub, qanaxma içəri vurub. 24-ü mənə xəbər gəldi ki, bizə kipir. Fuad yaralanıb, yaralıdır. Səhərə qədər Allaha dua eləmişim ki, yaralı da olsun, sağ gəlib çıxsın. Yaralı olsun, necə olur olsun. Sağ salamat gəlsin. 25-i səhər-səhər saat 8-də artıq tabutu gətirdilər. Oğlum şəhid oldu. Allah bütün şəhidlərə rəhmət eləsin. Mənim qardaşım Fuad uşaqlıqdan çox sakit xarakterli uşaq olsa da, yəni zarafatçıl uşaq olsa da, ancaq vətənpərvər uşaq idi. Hər zaman əsgərliyə aid filmlərə baxmağı xoşlayırdı, döyüş filmlərini çox xoşlayırdı, tarixi çox xoşlayırdı uşaqlıqdan, hətta tarixi filmlərə baxmağı daha çox xoşlayırdı. Bəlkə də bu elə onun sonralar bu sənət, yəni xüsusi təyinatlı qüvvələri seçəcəyinin bəlkə də uşaqlıqdan göstəricisi idi. Əslində, ilk sənəti onun futbolçu olub, 10 yaşından futbolla məşğul olub, orada da çox uğur qazanırdı, yaxşı. Ən çox da qapçılığı daha güclü idi. Ancaq sonralar futbolu alınmadığına görə əsgərliyə getdi və əsgərlikdən də atama zəng edib dedi ki, mən burada qalmaq istəyirəm və imtihan vermək istəyirəm burada. Atam dedi ki, özün hansı sənəti istəyirsənsə, mən heç vaxt səni məcbur eləmərəm. Belə ki, o əsgərlikdə qaldı və əsgərliyi də Ağcabədin Minaxor kəndində eləmişdi və orada Ağdama yaxın olduğuna görə Ağdam döyüşlərində də iştirak eləmişdi. Və artıq Ağdam döyüşlərində iştirak elədiyinə görə artıq o şəhidliyi artıq o vaxtlardan bilirdi ki, şəhidlik necə olur, yoldaşlarını itirmək necə olur. Həmişə əsgərlikdən gəldikdən sonra mənimlə danışanda dedi ki, mən hər orada da deyirdi mənə, deyirlər ki, sən qəhrəmanlıq edirsən, yəni Ağdamdakı döyüşlərdə hər zaman irəli gedirsən. Mənə belə deyəndə deyir, mən biraz bir şey oluram, deyir, biraz utanıram. Çünki deyir, ən çox mən bilirsən, nəyə fikirləşirəm, deyirəm ki, mən özüm şəhid olsam, bir var ki, mənim atama deyəcəklər ki, Fuad şəhid olub. Bir də var ki, mən hansısa bir yoldaşım şəhid olsa, mən onu atasının yanına aparıb, sizin oğlunuz şəhid oldu sözünü deməkdən qorxuram. Yəni ki, mən heç bir ataya deyə bilmərəm ki, sizin oğlunuz şəhid olub. Sonra onun orada ən yaxın dostu var idi Fuadın əsgərlikdə. O onun gözünün qabağında şəhid olmuşdu. O onu hər zaman ondan danışanda deyirdi ki, mən ölümün nə olduğunu bilirəm, mən şəhidliyin nə olduğunu bilirəm. Ona görə də bu sənəti seçmək, yəni xüsusi təyinatlı qüvvələri seçmək onun üçün o qədər də çətin olmamışdı ki, o sənəti ürəkdən istəyirdi, hərbiçi olmağı ürəkdən istəyirdi və o sənəti gələndə nə qədər ürəkdən sevinmişdi. 5 ay orada işlədi, sentyabr ayının 25-i ən sonuncu dəfə evə gəldi və bizlə danışdı, güldü, heç bir hara gedəcəyini demədi, sadəcə mən görən boya gedirəm dedi. O qədər zarafat edib danışıb güldü ki, heç kim başa düşə bilmədi ki, bu müharibəyə gedir.
O sentyabrın 25-si artıq döyüşlər başlamışdı və biz 3 gün ondan xəbər ala bilmədik. Sentyabrın 30-u da biz artıq birinci dəfə o zəng edib bizə deyir ki, "Bəs mən yaxşıyam, mən arxadayam, narahat olmayın. Evdən gələndə də mən təlimə gedirəm" demişdi. "Mən təlim keçirəm, heç bir narahatçılıq yoxdur. Siz özünüz yaxşı olun" əsas oldu. Yəni atamı soruşurdu, anamı soruşurdu. Sonra müəyyən vaxtlarda yenə də o bizə zəng eləyirdi. Hər dəfə danışanda da heç bir ən ağır döyüşlərdə belə sonralar biz bilmişik ki, o şəhid olandan sonra ki, ən ağır döyüşlərdə olub, bunlardan birincisi deməli Murov dağ döyüşündə olub. Halbuki sentyabrın səhv eləməmsə 27-28-də o döyüşlərdə olub və həmin döyüşlər zamanı evə zəng eləyəndə deyirdi, bir dəfə demişdi ki, "Siz bir dənə elə bir spiralar soyuqdu", bir dənə o söz demişdi. Mən dedim ki, "Sən hardasan ki, sənə soğuqdur?" Dedi ki, "Yox, heç yerdə, sadəcə hava soğuqdur." Yəni ki, o tam olaraq əmin Murovdağda sonra biz bildik ki, ola bilsin Murovdağda olub, sadəcə havanı bildirib. Yəni, başqa heç bir şey deməmişdi bizə. Sonrakı döyüşlərdə Hadrut döyüşündə Cəbrayılda olub, Murovdağdan sonra Cəbrayılda olub, Füzulidə olub, sonra Xocavənddə Hadrut döyüşündə olub və Tux kəndində oktyabr ayının 22-sində şəhid olub. Və həmin döyüşlərdə onun yoldaşları danışanda deyirlər ki, o döyüşlərdə hər zaman qabağa atılırdı, heç zaman özünü arxaya vermirdi. Ən axırıncısı ki, oktyabr ayının 22-si döyüşündə isə o güllə yarasından, yəni yaralanıb, güllə yarası alan kimi də bir şey onun daxili qanaxma olub da, ona o dəqiqə ilk tibbi yardım yoldaşları göstəriblər və o keyib də bədəni ağrı hiss eləməyib və o yoldaşlarının yanında elə Xocavəndin Tux kəndində silahı götürüb deyib ki, "Mən də sizdən qabağa gedirəm." Onu heç cürə arxaya götürə bilmirlər də. O yenə də 3 saat sağ qalıb, yaralı olsa belə, o 3 saat ərzində də döyüşüb və son nəfəsini verəndə artıq həmin ərazi ki, lazımı ərazi idi, o alınandan sonra son nəfəsini verib. Güllə ona deyəndə sadəcə bir dənə Allahı çağırıb və deyib ki, "Atama deməyin, atamın ürəyi zəifdir." Belə deyib. Sonra anamı çağırıb belə və son nəfəsində isə deyib ki, "Mən şəhid oluram, məni tərpətməyin. Atanama deyin ki, mənim üçün ağlamasın, mənim üçün sevinsinlər, gülsünlər." Ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilmişdir və o bayaq da qeyd etdiyim ki, Murovdağ döyüşlərində olduğuna görə xüsusən də ona Kəlbəcər medalı verilmişdir. Oktyabr ayının 23-ü yolda gedirdim, sadəcə ürəyimə birdən-birə şəhidlər şeiri gəldi, öz beynimə, yadıma gəldi. Görüm görəsən bu şeir mənim beynimə niyə gəlir? Belə özlüyümdə dedim, görəsən indi o qədər insanlar şəhid olur, görəsən onların ailələri indi necə hisslər keçirdir. Bunları ancaq beynimə gəldi, amma sən demə, həmin gün axşam Fuad artıq şəhid olunmuş. Sadəcə bir də o söz beynimə gəldi ki, elə bir mənə kimsə deyir ki, "Sutuxam, sən artıq təksən." Yenə də Allah bütün şəhidlərə rəhmət eləsin, ruhları şad olsun, onların məkanı cənnətdir. Fuad cəsarətli olandı. Fuadın uşaqlıqdan döyüşçü ruhu vardı Fuadda. Onun cəsarəti də, məğrurluğu da elə o döyüşçü ruhundan irəli gəlirdi. Qeyri-adilik vardı Fuadda. Döyüşlərdə zəng eləyirdi mənə, danışmışıq onunla. Çox ağır döyüşlərdə olub, Füzulidə, Hadrutda. Deyirləri, qəhrəman oğlanlar, bizim xalqımız elə həmişə qəhrəman oğlanlar yetişdirib. Fuad da onlardan biri idi. Böyük türk yazıcısı və şairi Hüseyn Nihal Atsız'ın bir şeirini demək istəyirəm, qəhrəmanlıq şeirini. "Sızlasa da könüllər düşənlərin yasından, qoşar addım getməli onların arxasından. Qəhrəmanlıq içərək acı ölüm tasından, irəliyə atılmaq, bir daha dönməməkdir." Fuadla biz elə bir ki, bir həyətdə böyümüşük. Uşaqlığı gözümün qabağında keçib. Fuad bizim ailənin ən sevimlisi idi, ən dəcəli idi. Hamımızın sevimlisi idi. Uşaqlıqdan zəhmətkeş oğlan olub, vətənpərvər olub. Onda vətən ruhu, vətən eşqi daha çox idi. O qədər bizim elə qəhrəmanlarımız var ki, Fuad həmişə onlardan özünə örnək götürürdü. Köroğlumuz, Qaçaq Nəbimiz, Şah İsmailımız. Bizim həyətimizdə Qarabağ döyüşləri təzə başlayanda 92-ci ildə bir əmimiz oğlu da Şuşa işğal olunan günündə Fərhad Haşımov da əmimiz oğlu idi. Dözmədi, yəni o da öz xoşu ilə könüllü cəfəyə getdi və Qarabağ döyüşlərində iştirak elədi. Amma çox təəssüf ki, yəni biz Fərhadın itkin xəbərini eşitdik. Yəni, Fərhadın orada qəhrəmanlığı yəni hamıya məlum idi. O Köroğlu Rəhimovun dəstəsində idi milli qəhrəmanı və onunla bərabər nə qədər qəhrəmanlıq göstərmişdi. Yəni Fuad bunları görürdü uşaqlıqdan.
Yani görmüşdü, eşitmişdi. Böyük bacısı kimi nə dərdi, nə səhər olurdu. Həmişə gəlib danışırdı, məsləhətləşirdi. Həmişə yani yaddaşımda zarafatçı deyib gülən şən bir oğlan kimi qaldı. Yani Fuad haqqında nə qədər danışsam belə azdır. Mənim qardaşım olmadığını anam həmişə deyirdi ki, məni rəhmətə getsəm Fuad dəf eləsin. Amma buna qismət olmadı. Və anam da Fuadın ayrılığına dözmədi. Bilmirəm. Yəni Fuadın itkisi bizim ailəyə çox böyük təsir elədi. Əmimiz də Arif Salahov. Azərbaycan ordusunun 4 böyük sərkərdəsindən biri idi. Arif Salahov haqqında da həmin o illərdə 92-93-cü illərdə xüsusən Horadiz döyüşlərində əməyi böyük keçdi orada. Horadizin qaytarılması bu Azərbaycan tarixində böyük bir hadisə idi. Fuadla sonuncu görüşümüz bizə gəldi. Gedərkən yəni bizim evə baxdı. Sağollaşdı elə bil evlə. Dedi ki, bir də bəlkə bir də qayıtmadım. Və həqiqətən də son gediş oldu. Son danışığımız da oktyabr ayının 19-unda. Bütün günü danışdıq, telefonda mesajlaşdıq. Və soruşdum, necəsən, dedi, yaxşıyam, hər şey yaxşıdır, narahat olmayın. 24-ü isə yəni bu xəbər gəldi. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Onların yəni yaxşı ki, qanları yerdə qalmadı. Və artıq Qarabağ azaddır. Vəfadın uğrunda döyüşdüyü Tux kəndi azaddır, Hadrut azaddır, Fizuli azaddır, Murov azaddır. Mən Digah qəsəbə orta məktəbində işləyirəm. Fuad məktəbdə həmişə fəal şagirdlərdən biri olub. Həmişə tədbirlərdə iştirak edirdi, şeir deyirdi, səhnəciklərdə iştirak edirdi. O biraz böyüdücə 10 yaşı olanda futbola gedirdi, həvəsi futbola idi, vətənpərvər idi. Bizə tez-tez zəng eləyirdi. Axırıncı dəfə mənə oktyabrın 19-unda zəng eləyib danışmışdı. Oturmuşdum evdə, bacım zəng elədi ki, pəs Fuad yaralanıb, tez bizə gəl. Mən gəldim bunlara, yolda bir nəfər mənim qabağımı kəsirdi ki, pəs evdə deməklə pəs Fuad şəhid olub. Bu sözü demək çox çətin idi. Mən gəldim, gördüm, bunların heç birinin xəbəri yox idi. Amma həyətdə adamlar çox idi. Allah şəhidlərimizə rəhmət eləsin. Fuad hər bir döyüşdə qəhrəmanlıq göstərirdi. Lakin amansız düşmən döyüşlərin birində onun cavan ömrünü yarımçıq qoydu. Xocavəndin Tux kəndi uğrunda gedən döyüşlərdə İgidimiz qəhrəmanlıqla şəhid oldu. Haşimov Fuad Ceyhun oğlunun müqəddəs nəşi öz doğma torpağı Digah kəndində torpağa tapşırıldı. Digah kəndi 1-ci və 2-ci Qarabağ müharibəsində 6 şəhid vermişdi. Şəhid Fuad da öz atalarına qələbə müjdəsi aparırdı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin müqəddəs ruhu qarşısında baş əyirik. Hadırtdan salam. Bugün ayın nəcəsidir bilən var, 12-sidir, 13-sidir. 13 oktyabr. Bu olana Hadırtda var. Meşmeşok ye iç şef elə. Dükkanlardan, zaten. Ne olsun, ne bileyim, nar. Malif reysez bir de. Salam, Elzim Instagram yürüdü. Elzim Instagram yürüdü, bu. Ölmesek, kalsak inşallah, yaxşı olur. Bu ne? Ha ben. Set var mı? Yalan setti gelmedi. Yüz göz. Ne ma 26'sından yüzümüze su değmiyor. Bugün aynı 13'üydü. 4 gün 13 gün. Biz neçe gün eli? 17 gündü baş yönü günde. Sirs, fet, göz, baş.
Ancaq irəli, ancaq döyüş. Heç olsun Azərbaycan ordusuna.